Salam, əziz xanımlar. Mən Applied Estetik Mərkəzinin bədən şəkilləndirmə üzrə mütəxəssisi Şahbazova Ramilə. Bugün sizə xanımların artıq çəkilə mübarizədə ən asan yol seçdiyi bədən şəkilləndirmə aparatları haqqında məlumat verəcəm. İlk olaraq kriolipoliz aparatı haqqında məlumat verəcəm. Kriolipoliz aparatı nədir? Kriolipoliz prosedurunun mahiyyəti yağ hüceyrələrinin dondurulması deməkdir. Mənfi 5 dərəcədə temperaturda pi toxmasının hüceyrələri ölür. Beləliklə, nahiyyəni dondurmaqla insan sağlamlığına zərər vermədən bədən təhlükəsiz şəkildə pi toxunmalarının çıxarılması mümkündür. Radiodalğalı lifting selülitlə mübarizədə ən əhəmiyyətli prosedurlardan biridir. Prosedur zamanı radiofrekans dalğanın təsiri yağ kollagen liflərinin sıxlığını artırır, yağ hüceyrələrini parçalar və nəticədə dəri səthi daha da hamarlaşır. 3 başlıqdan ibarətdir. Bu başlıqlar RF lifting başlığı kavitasiyanın özüdür. Vibromasaj əzələ tonusunu azaldır, əzələ oynaq hisslərini yaxşılaşdırır, masaj sahəsində qan və limfa dövranını yaxşılaşdırır. Bir neçə başlıqdan ibarətdir. Sırf boyun nahiyyəsində duzlaşmaya görə osteoxondrozdan əziyyət çəkən insanlara tətbiq olunur.